Xarici sözü ilə yanaşı işlənilən söz hansıdır? Daxili. Şagird özü ilə məktəbə nə aparır? Çanta. Meşədə nə axtarırlar? Meşəyə gedən nə axtarır? İt. Hansı idman növündə iştirakçı böyük çəkiyə malik olmalıdır? Sumo, güləş. Və şairlər nə haqqında şeir yazır? Çatmadı. 4 sual ünvanladım sizə. Daha doğrusu 5-ini ünvanlayacaqdım, amma siz sadəcə 4-ünə cavab verə bildiniz. Maraqlıdır, neçə xal toplamışsınız? Əlbəttə. Onda yaxınlaşıram yanınıza. Beləliklə, baxaq görək, bəyəndiniz cavablarınızı? Demək olar ki, bəyəndim. Demək olar ki, nə deməkdir? Ya deyirsiniz ki, bəyəndim, ya deyirsiniz ki, zəif idi. Bəyəndim. Bəyəndiniz. Yaxşı. Onda elə sizə ünvanladığım sualla başlayıram. İlk sual. Xarici sözü ilə yanaşı işlənilən söz hansıdır sualını sizə ünvanladım? Siz dediniz ki... Daxili. Daxili. Bəli, dediniz daxili. Maraqlıdır. Neçə nəfər daxili cavabını deyib? Diqqət ekrana. 10 nəfər. Şagird özü ilə məktəbə nə aparır sualını ünvanladım? Siz dediniz ki? Çanta. Bəli, siz dediniz çanta. Çanta cavabını neçə nəfər deyib? 100 nəfər arasında sorğu aparmışıq. Diqqət ekrana. Əla, niyə alqışlamadınız? Yaxşıydı axı. Mən sizə sual verdim ki, meşədə nə axtarırlar? Siz dediniz ki? İt. İt. Meşədə it axtarırlar. İt cavabını verdiniz. Sizcə populyar cavabdır bu? Ən azından 5 nəfər bu fikirdə olacaq. Ən azından. İtənlərdir bunlar. İt azanlar. Yaxşı, gəlin baxaq. Deyirlər axı, it öz yolunu yaxşı tanıyır. Diqqət ekrana, cəmaat nə deyir? Bir nəfər. O da deyirsən, siz özünüz olmuşsunuz. Biz davam edirik. Növbəti sualı ünvanladım sizə. Hansı idman növündə iştirakçı böyük çəkiyə malik olmalıdır? Siz dediniz ki? Sumo güləşi. Bəli. Sumo dediniz. Birinci hansı cavabı vermişsinizsə, o cavabı qəbul edirik. Yaxşı cavab idi? Əladır. Əlaydı hətta. Alqışlayaq zəhmət olmasa. Diqqət ekrana. 29 nəfər və siz ümumilikdə 62 xal topladınız. Sizin isə 200 xala ehtiyacınız var. 5-ci sualı səsləndirmək istəyirdim. Vaxt bitdi, cavablandıra bilmədiniz. Komandanızın yanına. Diş həkimləri sizi gözləyir. Hörmətli diş həkimləri, sizin 138 xala ehtiyacınız var. Bu deməkdir ki, sizin həm də elçinə ehtiyacınız var. Elçinə dəvət edirik mərkəzə. Mən sizə öz yerimə onu təqdim edirəm. Hörmətli elçin, gözləmə zamanında necə istirahat edə bildiniz? Həla. Bir balaca özünüzü toparladınız. Bəli. Mən Elnura 5 sual ünvanladım. Eyni sualları sizə də ünvanlayacağım. Və sizin 25 saniyə ərzində cavablandırmaq imkanınız olacaq. Təbii ki, Elnurun cavablarla üst-üstə düşsə, bu səsi işləyəcəksiniz. Və dərhal cavabınızı dəyişməlisiniz. Aydındırmı? Bən. 25 saniyə vaxtınız olacaq. 5 sual. İlk sual bitəndən sonra vaxt gedəcək. Beləliklə, başlayaq. Bəli. Xarici sözü ilə yanaşı işlənilən söz hansıdır? Xarici sözü ilə yanaşı. Xarici qulaq. Şagird özü ilə məktəbə nə aparır? Dəftər. Meşədə nə axtarırlar? Ağac. Hansı idman növündə iştirakçı böyük çəkiyə malik olmalıdır? Sumo. Güləş. Vaxt bitdi və siz də 4 suala cavab verə bildiniz. Elçin bəy, cavablarınız unikal idi. Maraqlıdır nə qədər xal toplamışsınız? Bəli. Yaxınlaşıram yanınıza. Deyəsən, gözləmə zamanında daha da həyəcanlandınız. Sualla başa düşməkdə çətin çəkdim, özəllikle ilk sualı. İlk sualı. Bəli. Sonradan başa düşdünüz ki, nə idi sual? Bəli. Elçin bəy, biz Elnur bəyin cavablarını ekranda görürük. İndi isə sizin cavablarla davam edək. Mən sizə sual verdim ki, xarici sözü ilə yanaşı işlənilən söz hansıdır? Siz dediniz ki...
Qulaq. Qulaq. Çox xarici qulaq. Yox, mən tibbi olaraq yanaşdım. Xarici qulaq deyil, anatomik bir terminologiya. O necə olur? Yəni xarici qulaq. Xarici qulaq gördüyümüz səsi qulağın xarici səsidir. Bu xarici qulaq adlanır. Və siz düşündünüz ki, cəmaət də o qulaq cavabını yazdı göndərdi. Ağlıma sadəcə o gəldi, onu dedim. Qulaq. Gəlin baxaq neçə nəfər bu cavabı verib. Mənə elə gəlir ki, ən populyar cavab olacaq. Xarici qulaq. Diqqət ekrana. Oh, bravo! Əla cavab idi. Ən populyar cavab isə xarici dil. Bax, bu cavabı desəydiniz, siz 27 xal və yaxud xarici ölkə desəydiniz, siz ikinci ən populyar cavabı 19 xal toplayacaqdınız. Mən sizə sual verdim. Şagird özü ilə məktəbə nə aparır? Dəftər. Siz dediniz ki, bəli, siz dediniz dəftər. Maraqlıdır. Neçə nəfər, 100 nəfər arasında sorğu aparmışıq, neçə nəfər dəftər cavabına deyib. Diqqət ekrana. 10 nəfər. Ən populyar cavab isə kitab cavabı idi. İkinci populyar cavabı, təbii ki, Elnur bəy səsləndirmişdi, çanta cavabı və 22 xal xalın üzərinə gəlmişdi. Davam edirik. Üçüncü sual belə idi. Meşədə nə axtarırlar sualını sizə ünvanladım. Siz dediniz ki... Ağac. Ağac. Meşəyə gedmişsiniz? Çox. Nə ağacı axtarırdınız orada? Fərqli ağaclar. Dedim, bəlkə qədir ağacı axtarırmışsınız ki, bu ağac necə olur? Mən eşitmişəm, amma tapmamışam, görməmişəm. Ağac sizcə populyar cavabdır? Bəli. Bəli, hətta deyirsiniz. Diqqət ekrana. Neçə nəfər ağac deyib? İki nəfər. Biri mənim olur. Biri sizsiz, bir də yəqin Elnur olar. Və biz sizə sual verdik ki, yeri gəlmişkən, ən populyar cavab göbələk cavabı idi, hürmətli diş həkimləri. İkinci, odun. Meşəyə odun ardınca gedirlər, onu axtarırlar. Ağac, odun, ağacı birinci oduna çevirmək lazımdır, yəni. Ağacı axtarmırlar. Və onda ağacı axtarsaydılar, onda nəyə meşə olurdu ki? Səhrada deseydiniz, bəlkə də inandırıcı olardı. Mən sizə sual verdim ki, hansı idman növündə iştirakçı böyük çəkiyə malik olmalıdır? Siz dediniz ki, sumo eyni cavab oldu, güləş. Bəli, siz birinci dediniz sumo, amma Elnur cavabı demişdi. Və dediniz güləş. Neçə nəfər güləş deyib? Təbii ki, cavabınız ekranda görünəcək. Güləş. Güləş cavabını dediniz və sizin 74 xalınız var. Qeyd edək ki, siz 5-ci suala cavabı çatdıra bilmədiniz. Vaxt çatmadı. Elçin, ürəyinizdən nə keçir? 434 manatı alıb getmək. 434 manatı götürüb getmək. Güləş cavabı. Diqqət ekrana. Cəmaat nə deyir? 22. Bu ikinci ən populyar cavabıdır. Birinci ən populyar cavabı Elnur bəy səsləndirmişdir. Bu sumoydu və 29 xalı qazanmışdır. Ümumilikdə 96 xalınız var və siz 5-ci suala cavab verə bilmədiniz, çatdırmadınız. Sual isə belə idi ki, şairlər nə haqqında şeir yazırlar? Nə haqqında şeir yazırlar? Vətən haqqında. Vətən haqqında. Bəli, ən populyar cavabıdır. Vətən haqqında şeir yazırlar və sonra nə dediniz? Sevgi haqqında. Sevgi, məhəbbət ikinci ən populyar cavabıdır. Bu cavabları desəydiniz, sizin daha çox xalınız ola bilərdi. Hörmətli elçin, sizin 434 xalınız var. Diş həkimləri sizi gözləyir. Buyurun.